Növbəti heyrətamiz, bəlkə də ifadə düzgün deyil, nifrətə layiq bir haldır Azərbaycan hüquq gerçəkliyində. Təsəvvür edin, Əlbaba. Şirvan Şəhər Apellyasiya Məhkəməsində vəkil Coşqun İskəndərov məhkəmə zalında hakimin gözü qarşısında polislər tərəfindən döyülüb. Bu barədə Müdafiə Xətti Təşkilatının həmtəsisçisi, hüquq müdafiəçisi Rüfət Səfərov məlumat verib. Hüquq müdafiəçisi onu da əlavə edib ki, baxmayaraq ki, araşdırma gedir, amma o inanır ki, sonda vəkili döyən polislər barəsində həvəsləndirici tədbirlər həyata keçiriləcək. Bilirsiniz də, Şirvan Şəhər Apellyasiya Məhkəməsində Şirvan Apellyasiya Məhkəməsində hakimin gözü qarşısında vəkil Coşqun İskəndərov polislər tərəfindən döyülübdür. Onu yerə yıxıblar, döyüblər. Səbəbi qoyuram bir tərəfə. Hər halda bu belə bir vəhşi münasibətin fonunda səbəbləri və motivləri axtarmaq da əslində bir sadəlövhlük olar, yersizdir. Vəkili müdafiəçini bu gün Daxili İşlər Naziri Vilayət Eyvazovun qoçuları məhkəmədə hakimin gözü qarşısında döyüb əzişdirib. Və mətbuat xidməti məlumat verir ki, Nazirliyin mətbuat xidməti Elşad Hacıyev bildirir ki, bəs araşdırma aparılır, yəqin ki, yaxın günlərdə hüquqi qiymətləndirmə olacaq. Mən tam ciddiyyətimlə söyləyirəm və bu fikirdə heç bir kinayə, sarkazm və s. yoxdur. Əgər həmin o polis nəfərləri daha da irəli çəkilməsə, onların barəsində həvəsləndirici tədbirlər tətbiq edilməsə, mən təcrübələnəcəm. Mən inanıram ki, o vəkilə qarşı vəhşi, acımasız münasibəti ortaya qoyan polis nəfərləri daha da stimullaşdırılacaqlar ki, bu kimi zorakılıqlara, bu kimi belə deyək də, qanunvericilik hallara daha da həvəsli olsunlar. Azərbaycanın hər halda hüquq gerçəkliyində bu kimi təcrübələri biz görmüşük və bu bariz ümumiyyətlə gözümüzün qarşısındadır. Amma təəssüflər olsun ki, Coşqun İskəndərov Müdafiə Xətti İnsan Hüquqları Təşkilatının həmkəsləri ilə bu və ya digər təmasa, ünsiyyətə daxil olmaqdan çəkindi. Anlayırıq. Adamın şəxsi qərarıdır. Bizim borcumuzdur ki, məruz qaldığı bax belə bir cinayət xarakterli məlumatı Kanal 13 vasitəsilə çatdıraq. Şəxsə qarşı polis belə bir belə deyim, yaramaz hərəkət eləyirsə, vandallıq eləyirsə, əgər vəkilin özü istəmirsə bu məsələni şişməsini, mən anlaya bilmirəm. Yəni bu nə deməkdir? Bundan o tərəfə nə var? Polis vəkili böyük hakimin qarşısında. Hələ bu bir ayıb, ikinci ayıbda hakimin də ona baxması kənardan, müşahidə eləməsi. Mən bunu anlaya bilmirəm. Yəni burada, yəni vəkil bu dəqiqə öz-özü indi çırpınmalıdır. Fərqi yoxdur, müdafiə xətti olsun, başqa təşkilatlar olsun. Adam öz hüquqlarını savunmalıdır. Adam vəkildir, insanların müdafiəsi ilə məşğul olan insandır. Adamı döyürlər. Burada kim döyür? Polis döyür. Harada döyür? Məhkəmədə döyür. Bax, dəhşətə bax. Və vəkil də özü də istəmirməsin. Mən anlaya bilmirəm, yəni həqiqətən bu. Vəkilin özü bu prosesin önünə getməlidir. Sonuna qədər getməlidir. İndi vəkil həmkarları tapmalıdır ki, onu dəstəkləyən insanlar olmalıdır. Mən bilirəm, əminəm ki, onu vəkilləri kollegiyasına dəstəkləyən xeyir olmasa da, amma bir neçə nəfər olacaq ən azından onun hüquqlarının qorunması ilə bağlı. Bu nədir? Bu hansı dövlətdə yaşayırıq? Bu bərabərlik, qoşuluqdur. Mən fakt barədə məlumatlı olar olmaz. Ortaq dostlar, vəkillər vasitəsilə Coşqun İskəndərova zəng etmək istədim. Hadisənin baş vermə mexanizmi barəsində ondan birbaşa məlumat almaq istədim. Bildirildi ki, adam həvəsli deyil, belə deyək də, ünsiyyətdən çəkinir və s. Mən hörmətlə yanaşdım, amma təəssüf etdim. Bizə qalan hörmət etməkdir və təəssüf etməkdir.